Prezidentimizə narazılığımız yoxdur. İlham Əliyev. Namizəd də xanım. İlham Əliyev. Görüş elə özümü. Mehriban xanım. Cənab prezidentimizi. Birisi ki, Azərbaycan Respublikasının prezident seçkiləri olacaqdır. Bəli. Prezidentliyə namizədlərdən kimləri tanıyırsınız? Vallahi İlham Əliyevi tanıyırıq. Bundan sonra elə belə tanımıram bala. İlham Əliyev tanıyırsınız? Bəli. Heydər İlham Əliyevdən başqa heç biri tanımıram bala. İlham Əliyevdən başqa heç kimi tanımırsınız? Yəni ona da səs verəcəm mən yalnız. Ona da səs verəcəm. Pensiyamızı artırıb. Ondan sonra vaxtı orada pensiyamızı verir. Prezidentimizə narazılığımız yoxdur. İlhamdan başqa heç kim. İlham Əliyevdən başqa heç kim tanımır. Heç kim tanımır. İlham Əliyev. Başqa namizəd tanımırsınız? Hey. İlham Əliyev. Cənab prezident İlham Əliyev. Başqa namizəd tanımırsınız? Mən bir dənə İlham Əliyev tanıyıram. Vəssalam. Başqa namizədlər tanımırsınız? Yox, tanımıram. Başqa namizəd tanımıram. Kimi tanıyırsınız? Tanımıram. Namizədlər tanımıram. Prezidentliyə namizədlər tanımırsınız? Bilmirsiniz kimlər var namizədlikdə? Hey. Vallahi yalan deyirəm. Mən çox vaxt burada olmuram, rəsvət oluram. Namizədlər tanıyırsınız? Xeyr. Prezidentli namizədlərdən kimləri tanıyırsınız? İlham Əliyevdən sabah heç bir adam tanımıram. Bir tək İlham Əliyev tanıyırsınız? Bəli, bəli. İkinci mən namizəd tanımıram. Eşitməmişəm. Görüş elə özümü. Bir də gördü öydəkiləri. Prezidentli namizədlərdən tanımırsınız? Da indi özüm, bir özüm verə bilərəm, bir də yoldaşım, uşaqlarım. Namizədlərdən deyirəm. Prezidentliyə namizəd. Namizəd nə tərəyə yanım? Prezidentliyə namizədlər verirlər ki, bax biz prezident olmaq istəyirik, sən də olan içində seçim edirsən. Ha da Allah canın sağ eləsin. Kimi görürsünüz prezidentliyə namizəd? Kimləri tanıyırsınız? Heç kəs. Mən bir özüm tanıyıram. İlham Əliyev. Başqa namizəd tanımırsınız? Yox. İlham Əliyev. İlham Əliyev. Sonra Mehriban xanım. Tanımırsınız başqa? Prezidentimizi. Bir tək İlham Əliyev tanıyırsınız? Bəli. Elə onu da məsləhət bilərdik. Onu da prezident görür elə. Bir dənə prezident. Cənab prezidentimizi, həyat yoldaşını, Mehriban xanımı. Mehriban xanım və İlham Əliyev tanıyırsınız? Bəli. Bəli. İlham Əliyev. Başqa namizədlər tanımırsınız? Valla tanıdıqlarım da var. İndi nə bilim, nə deyim. Yəni bir tək İlham Əliyev tanıyırsınız? Bəli, İlham Əliyev tanıyırım. Bildiyiniz kimi 11 aprel prezident seçkiləri günüdür. Prezidentliyə namizədlərdən kimləri tanıyırsınız? Hələ ki birini. Kimdir o? Ben. İlham Əliyev. Bir tək İlham Əliyevi tanıyırsınız? Hələ ki onu tanıyırım da. Reklam yoxdur hələ. İlham Əliyevi, Zahid Orucu, Araz Əlizadəni, Qudrət Həsənquliyevi. Bunları. Bunlar tanıyırsınız. Oldu. Çox sağ olun.